Xankəndidə güclü partlayışdan sonra yaralanan şəxslərə yardım göndərilib. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı məlumat verəcəyik. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Günün ilk xəbər buraxılışı ilə studiyada Səvinə Qafarovadır. Başlayaq anonslardan. Bölgəmizdə kritik gelişmələr yaşandı. Rəcəb Tayyib Ərdoğan Qarabağdakı antiterror tədbirlərindən danışdı. Xankəndidə baş verən partlayışda yaralananlar üçün yardım göndərildi. Azərbaycandan daha bir humanist addım. Qarabağda müsadirə edilən silah sursatın siyahısı açıqlandı. Müdafiə Nazirliyi məlumat yaydı. Anonslarımızı izlədik, indi isə bu və digər xəbərlər barədə daha ətraflı. Xəbər verdiyimiz kimi, ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Naxçıvana səfər edib. Prezident İlham Əliyevlə görüşən, eləcə də bir sıra obyektlərin açılışında iştirak edən dövlət başçıları daha sonra mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyev qardaş ölkə ilə bütün istiqamətlər üzrə əlaqələrin yüksək səviyyədə inkişaf etdiyini bildirib. Bütün istiqamətlər üzrə biz indi əlaqələrimizin çox fəal dövrünü yaşayırıq. Bugün təməl qoyduğumuz İğdır, Naxçıvan, qaz xətti. Vaxtı ilə biz sizinlə TANAP projesinin təməlini qoymuşduq. TANAP boru xəttinin açılışını bərabər etmişdik. Bugün isə Türkiyədən Azərbaycanın parçası olan Naxçıvana qaz kəmərinin inşası ilə bağlı işlərə start veririk. Qars, Naxçıvan dəmir yolunun inşasına dair niyyət protokolunun imzalanması da tarixi hadisədir. Əminəm ki, bu projədə uğurla həyata keçiriləcək və beləliklə orta koridorunun bir qolu kimi həm Azərbaycana, həm Türkiyə, həm digər ölkələrə xidmət göstərəcəkdir. Biz bugün sizinlə eyni zamanda Bakı-Tbilisi-Kars dəmir yolunun kapasitəsinin genişləndirilməsi ilə bağlı fikir mübadiləsi apardıq və mən sizə məlumat verdim ki, yaxın aylarda bu yolun imkanları 1 milyondan 5 milyon tona qədər artırılacaq və Azərbaycanı Naxçıvanla və Türkiyə ilə birləşdirən dəmir yolunun inşası da uğurla gedir Azərbaycan ərazisində. İşlər böyük ehtimalla gələn ilin sonunda başa çatmalıdır. Yəni, bütün bu tarixi layihələr bir də onu göstərir ki, nə qədər bizim dövlətlərimiz bir-birinə bağlıdır, bir-birinə yaxındır və bir-birimizə dəstək verməklə biz eyni zamanda bölgəsəl məsələləri də düz istiqamətə yönəldirik. Yəni, bizim müştərək maraqlarımız, çıxarlarımız ondan ibarətdir ki, bölgədə sülh olsun, barış olsun, əminəmanlıq olsun, müharibələr olmasın, ölkələrin ərazi bütünlüyü təmin edilsin və Azərbaycana göstərdiyiniz dəstək həm 2-ci Qarabağ müharibəsi zamanı, həm ondan əvvəl, həm ondan sonra bu məqsədə çatmaq üçün önəmli amildir, önəmli faktordur. Çıxış edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan isə son günlər bölgədə yaşanan gərginlikdən danışıb. Onun sözlərinə görə 2-ci Qarabağ savaşından 3 il keçsə də Azərbaycan təkliflərinə müsbət cavab almayıb və bölgədə təxribatlar baş verib. Buna görə də öz torpaqlarında antiterror əməliyyatı keçirməyə məcbur olub. Son günlərdə bölgəmizdə kritik gelişmələr yaşandı. Azərbaycan 2. Qarabağ savaşının ardından geçen 3 yıla yakın süre boyunca defaatle dile getirdiği meşru ve haklı endişelerine gereken karşılığı maalesef bulamadı. Neticede kendi egemen topraklarında bir anti terör operasyonu gerçekleştirmek durumunda kaldı. Operasyonun son derece kısa bir süre içerisinde sivillerin haklarına azami hassasiyet gösterilerek başarıyla tamamlanması bizler için iftihar vesilesi olmuştur. Operasyon sırasında
Şehit olan kardeşlerimize Allah'tan rahmet, yakınlarına başsağlığı diliyorum. Yaralılarımıza acil şifalar temenni ediyorum. Nahçıvan'ın mümtaz şairi Mehmet Akif'in yol ve dava arkadaşı merhum Hüseyin Cavit'in bir asır önce yaptığı şu duasının kabul olduğunu görmenin bahtiyarlığını yaşadık. Her beladan esirge yurdumuzu, kamuran eyle şanlı ordumuzu. Muzaffer Azerbaycan ordusunu gerek tarihi başarısı, gerekse sivillere yönelik sergilediği insani tavrı dolayısıyla canı gönülden tebrik ediyorum. Azerbaycanlı kardeşlerimiz, Türk milletinin adalet ve merhametini bir kez daha tüm dünyaya göstermişlerdir. Son zaferle birlikte bölgede kapsamlı bir normalleşme için yeni fırsat pencereleri açılmıştır. Bu fırsatın değerlendirilmesi gerektiğine inanıyorum. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın axşam saatlarında Azərbaycan rəsmi səfəri başa çatıb. Prezident İlham Əliyev Türkiyə əlhəmkarını Naxçıvan Beynəlxalq Hava Limanından yola salıb. Naxçıvan Beynəlxalq Hava Limanında Türkiyə dövlətinin başçısının şərəfinə Fəxri Qaraoğlu dəstəsi düzülmüşdü. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanı yola saldı. Devam edirik. Xankəndidə güclü partlayış baş verib, hadisə nəticəsində yaralananlar var. Xankəndi yaxınlığındakı yanacaq doldurma məntəqələrinin birində güclü partlayış baş verib. Sosial şəbəkələrdə yayılan məlumata görə təxminən 10 tonluq yanacaq çəni partlayıb. Bildirilir ki, bu çənin yaxınlığında çox sayda insan olub. Hadisə şahidlərinin sözlərinə görə hazırda təcili yardım heyətləri yaralılara kömək edir. Zərər çəkənlərin sayının 100-dən artıq ola biləcəyi deyilir. Yer gəlmişkən qeyd edək ki, Azərbaycanın mərkəzi hakimiyyəti Xankəndi şəhərinə tibbi yardım göndərib. Dərman ehtiyatı yaralanan şəxslərə yardım məqsədi ilə ilkin olaraq 200 nəfərin müalicəsi üçün yanığa qarşı tibbi ləvazimatlar, sarğı materialları, əlcəklər və dərman preparatları ilə təciz edilmiş avtomobil Ağdam-Əsgəran-Xankəndi yolu ilə yola salınıb. Hazırda tibbi yardım avtomobili Xankəndi istiqamətində hərəkət edir.
Və sonda, antiterror tədbirlərindən sonra Qarabağda müsadirə edilmiş döyüş texnikası, silah və sursatın siyahısı açıqlanıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursatın bugünədək olan siyahısı açıqlanıb. Müdafiə Nazirliyi sentyabrın 25-i saat 18:00 olan məlumatı təqdim edib. 797 ədəd atıcı silah və qumbar atanlar, 42 artilleriya silahları, 165 hava hücumdan müdafiə vasitələri, 175.225 ədəd döyüş sursatları, 1440 təchizat və ləvazimatlar, 81 optik və digər cihazlar, 22 ədəd zirehli texnika, 75 avtomobil texnikası, 21 ədəd qoşqu. Günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı gördüyünüz əlaqə nömrələrimizlə də bizə məlumat verə bilərsiniz. Dəyərli izləyicilərimiz, yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşmək ümidi ilə.